Allah'ım, dinimize kamillik, ömrümüze, ruzimize, əməllərimizə bərəkət bəxş eyle Allah'ım. Ölümdən əvvəl tövbə, ölüm anında şəhadət kəlməsini gətirməyimizi, ölümdən sonra bağışlanmağımızı, hesab günü isə bizi əff etməyini istəyirik Allah'ım. Ey qulları cəhənnəm ateşindən azad edən Allah'ım, bizi, anamızı, atamızı, övladlarımızı, zövcəmizi, bizim üzərimizdə haqqı olan insanları və dünyasını dəyişmiş və həyatda olan bütün müsəlman bacı qardaşlarımızı cəhənnəm ateşindən azad eyle Allah'ım. Ey Allah'ım, sən bizim Mövlamızsan, sən eşidənsən, yaxınsan, duaları qəbul edənsən, dualarımızı qəbul eyle Allah'ım. Ey Rəbbim, ey Rəhman, ey Rəhim, sənə Adəm Peyğəmbərin dua etdiyi kimi dua edirik. Biz özümüzə zülm etdik. Əgər bizi bağışlamasan və mərhəmət etməsən, biz şübhəsiz ki ziyana düşmüşlərdən olarıq. Ey Rəbbimiz, biz sənə İbrahim Peyğəmbərin dua etdiyi kimi dua edirik. Bizə hikmət bəxş et və bizi salihlərə qovuşdur. Sonra gələnlər arasında isə bizə yaxşı ad qismət eylə. Bizi nəim cənnətlərin varislərindən eylə. İnsanların qəbirlərindən çıxarılıb diriləcəyi gün bizi zəlil etmə Allah'ım. Ey Rəbbimiz, biz sənə Yusuf Peyğəmbərin dua etdiyi kimi dua edirik. Dünya və axirətdə Mövlamız sənsən. Bizi müsəlman olaraq öldür və bizi salihlərə qovuşdur. Ey Rəbbimiz, biz sənə Zəkəriyyə Peyğəmbərin dua etdiyi kimi dua edirik. Bizə öz tərəfindən bir övlad bəxş et. Sən həqiqətən duaları eşidənsən. Ey Rəbbimiz, indi isə əfəndilər əfəndisi Məhəmməd Peyğəmbər sallallahu aleyhi və səlləmin istədiyini istəyirik. Allah'ım, bizə hidayət ver, necə ki başqalarına hidayət vermisən. Bizi əff et, necə ki başqalarını əff etmisən. Bizim qayğımıza qal Allah'ım, necə ki başqalarına qarşı qayğı çəksən. Verdiyini bizim üçün bərəkətli eyle Allah'ım, səndən bağışlanma diləyir və tövbə edirik. Allah'ım, biz sənə dua etdik, duaları isə qəbul edən yalnız sənsən. Ey ehtiyaçları aradan qaldıran, duaları qəbul edən Allah'ım, bizim və bütün müsəlmanların ehtiyaçlarını qarşıla. Resulun Məhəmməd Peyğəmbər sallallahu aleyhi və səlləmin şəfaətinə nail eylə və qiyamət günü